Teoman Bey, qeyd etdiyimiz kimi Ukrayna müharibəsinin 19-cu günüdür və bugün ərzində də həm döyüş meydanında, eyni zamanda masada nələr baş verir, hər birini müzakirə edirik. Bir çox xəbərlər yayılır. O xəbərlər sırasında təbii ki, Suriyadan olan muzluların döyüşməsinə icazə verməsi ilə bağlıdır. Bunun fonunda eyni zamanda Azərbaycana fəaliyyət göstərən Rus sülh məramlılarının Ukraynada döyüşmək üçün çağırılması ilə bağlı da xəbərlər yayıldı. Ukrayna baş qərargah rəisi açıqlama verərək bildirir ki, Rusiya Qarabağdakı sülh maramlı kontingentini Ukraynaya göndərir. Eyni zamanda ilk olaraq səsləndirilən rəqəm, yəni daha doğrusu səsləndirilən fikirlər arasında qeyd etdiyimiz kimi Suriyadan olan muzluların döyüşməsi məsələsi də var, 3000 dollar qarşılığında. Biz sizin əvvəlki efirlərimizdə müzakirə apararkən siz vurulamışdınız ki, Rusiya hələ tam gücünü istifadə etməyib. Əgər belədirsə, həm Qarabağdan Rus sülh məramlıları geri çağırılırsa, Suriyadan muzlular gətirilirsə, Rusiyanın mövcud gücü tükənir mənasına mı gəlir, yoxsa necə? Yoxsa daha da daxil olmaq istəyir, şəhərin mərkəzinə doğru irəliləmək istəyir və muzlulardan mı istifadə edəcək? Yox, ilk öncə bunu qeyd edək ki, Rusiyanın hələ potensialı hələ qarşıdadır, yəni böyük bir potensiala malikdir, demək olar həqiqətən də elədir, tam gücünü tədbiq eləməyibdir. Sadəcə olaraq burada həmin o Suriyadan gələn, gətirilən o yaraqlar əsas məqsəd odur ki, Rusiya daha çox canlı qüvvəsini daha bundan sonra itki verməsin, çünki əgər bu davam elədərsə, belə canlı qüvvə itirərsə, düşünürəm ki, Rusiyanın özündə artıq bu böyük bir problemə çevriləcəkdir. Bu baxımdan çalışırlar ki, daha çox o yaraqları gətsinlər və üstəlik də əgər bir hesab eləsək ki, qarşıda havalar getdikcə artıq istiləşəcəkdir və Ukraynanın bütövlüklə o meşələrdə olan Ukrayna bütövlüklə yaşıl yarpaqlar əhatə eləyəcəkdir. Rusiya burada artıq çox böyük bir təhlükələrlə rastlaşacaqdır. Nə üçün? Çünki bilirsiniz ki, Ukraynalar hal-hazırda partizan müharibəsində keçiblər və bunların bu sahə üzrə çox böyük bir praktikası var. Bu artıq 2-ci dünya müharibəsi zamanı vendorlar tərəfindən həmin o partizan hərəkatlarında iştirak etmələri, yəni bu praktika onlarda çox geniş və böyükdür. Rusiyanın buna qarşı mübarizə aparmaq metodları çox zəifdir, çünki Rusiya daha çox çalışıbdır ki, quru qoşunları ilə və hərbi silah, sursat, texnikalı raketlərlə müharibə aparmaq təcrübəsini toplamağa. Bu təcrübəni biz hətta Əfqanistanda gördük ki, Rusiya bacara bilmədi. Yəni, partizan müharibəsi ilə ümumiyyətlə Rusiyanın mübarizə aparmağa təcrübəsi yoxdur. Ona görə də qarşıda Rusiyanı çox ağır və çətin günlər gözləyir. Həmin o havaların istiləşməsi ilə bağlıdır. Meşələrin yaşıllaşsa, əgər yenə də qeyd edirəm, burada Rusiya çox böyük çətinliklərlə üzləşəcəkdir. Bu baxımdan çalışsa, o nəzərə alıb, hesablayıbdır ki, burada əgər Rusiya qoşunları iştirak edərsə də bu döyüşlərdə, bu gedişdə, o çox böyük itkilərə əldə edəcəklər, çox böyük itkilər verəcəklər. Ona görə də baxımdan çalışırlar ki, bura daha çox muzluları gətsinlər və o muzluların da bu partizan müharibəsi aparmağında və şəhər içi müharibə aparmaqlarında çox böyük praktikaları var. Ona görə də baxımdan, yəni Rusiyanın bu məsələlərdə həm Qarabağdan qüvvələrini gətirmək, mən düşünmürəm ki, Rusiya Qarabağdan müəyyən qədər böyük bir həcmdə hansısa bir kontingentini aparıb daşıyıb ora, o çox ola bilər ki, haradasa bir, iki bölmə, üç bölmə apara bilər. Çünki Rusiyanın Qarabağdakı dislokasiya olunmuş o qüvvələri elə bir çox böyük sayda deyilər. 1500-2000 civarındadır. Yəni elə bir böyük qüvvələr deyil. Və bütövlüklə bu qüvvələr oradan da çıxartıb aparmayıbdır. Qeyd edəm, yəni haradasa bir üç bölmə, dörd bölmə özü apara bilər oraya, cəlb edə bilər orada. Amma ümumilikdə götürəndə Rusiyanın bu praktikada, bu apardığı siyasətdə getdikcə artıq Rusiyanın vəziyyəti daha da ağırlaşır. Nə üçün ağırlaşır? Çünki Rusiyada artıq Rusiyanın Kremlindəki oturan o generalları Putini o qədən aldatdılar ki, biz çox rahatlıqla Ukraynanı götürəcək və biz oraya əgər Ukraynaya daxil olarıqsa, Ukrayna xalqı bizi bayraqlarla, güllə, çiçəklə və çörəklə, duzla qarşılayacaqlar. Bu praktikada biz gördük ki, bu baş vermədi. Bunlar aldandılar. 2014-cü ildəki o Krım hadisələri ilə bağlı ki, orada çıxmışdılar bütün o deməli Donetsk və Krım əhalisi ki, Rusiya gəl, silahla gəl, güclə gəl, bizi burada xilas eləginə. Bunlar daha çox bu generallar aldatdılar Putini və Putin özü də artıq aydın oldu ki, aldanıbdır. O düşündü ki, yəni ki, Amerikanı haradasa müəyyən qədər təsir edə biləcək, qərbə təsir edəcək bu gücü ilə və haradasa bir həftə ərzində Kiyevi ələ alacaq. Amma gördüyünüz kimi, hələ nə Kiyevi ələ ala bilibdir, düzdür, müasirədədir, yarım müasirədədir Krım
Kiev hazırda. Amma Putin'in bu hesablamaları özünü doğrultmadı. Hal-hazırda Rusiyanın öz vəziyyəti getdikcə ağır vəziyyətə gedir, düşər olur. İqtisadiyyatı çöküptür. Demək olar ki, təqaüdçülərin orta aylık əmək haqları düşübdür 100 dollar civarına. Rusiyanın ümumiyyətlə əhali tərk edib bir şəkildə gedir. Baxın görün nə vəziyyətə düşübdür ki. Qaldı ki bu əməliyyat məsələsi. Teyman bəy, siz də Teyman bəy, sizin sözünüzə qüvvət biraz əvvəl qeyd etdiniz. Rusiyanın həm potensialla bağlı bir sıra detallara toxundunuz, həm də digər məqamları bizim nəzərimizə çatdırdınız. Bilmək istədiyiniz bir məsələ var ki, ötən gün Rusiyanın hücumu nəticəsində raket Porşanın 25 kilometrliyinə düşmüşdü və 35 nəfər də dünyasını dəyişmişdi. Ardınca Zelenski müraciət eləmişdi və müraciətində Rusiyanın hücumu NATO sərhədlərinə çatır, alyans Ukrayna deməli hava məkanını bağlamalıdır belə bir çağırış etmişdi və martın 16-sında isə 2 gündən sonra NATO Müdafiə Nazirlərinin fövqəladə toplantısı keçiriləcək. Sizcə bu masada hansısa bir qərar çıxa bilərmi, ortaya nəsə çıxa bilərmi? Bu məsələnin bir tərəfidir, bu barədə sizdən qısa olaraq məlumat almaq istərdik. Və digər bir məsələ də Rusiyanın Ukraynadakı hərbi əməliyyatları plan üzrə davam etdiyini deyən Rusiya Prezidentinin sözçüsü Dmitri Peskovun açıqlaması. Bu iki məsələ ilə bağlı çox qısa olaraq sizin fikirlərinizi alaq. Buyurun, zəhmət olmaz. Yəni, aydın məsələdir. Yəni, artıq Rusiya qüvvələri Lvovu da vururlar və İvanı Frankovskini vururlar. Bu bölgələr həm Ukrayna bu bölgələrdə, həm Rusiya ilə, həm Polşa ilə, həm sərhəddə olan bölgələrdir. Ona görə də bu baxımdan və orada Rusiyalı bölgələr vurmaqla Rusiya bir daha Rumıniya və Polşaya mesajlar verir ki, növbə sizin növbənizdir. Yəni, əgər Rusiyada keçirilən o əməliyyatlar başa çatarsa, növbə sizin növbəniz olacaqdır. Yəni ki, bilirsiniz də, Polşada NATO-ya olan qüvvələrdən biridir. Ona görə də bu baxımdan, yəni, Rusiyanın birbaşa o sərhəd olan bölgələri vurmağı, birbaşa həmin o ölkələrə olan mesajıdır. Məsəl üçün, Zaporojiyada bugün, bilirsiniz ki, oranda vurdular. Müəyyən qədər çalışdılar ki, orada da bir qəza törətsin. Təbii ki, həmin o bölgə elə bir bölgədir ki, əgər orada həmin o elektrik atom istansiyası bir zəyan deyərsə, çox böyük bir fəlakət baş verəcəkdir. Və o fəlakətin əsasında xüsusən də Moldovadır və Rumıniyadır, Polşadır. Və ümumiyyətlə qərb ölkələri, ümumiyyətlə bütün o təhlükənin demək olar ki, lap episentrində olacaq. Ona görə də yəni, Rusiyanın bu planların içində həm Rumıniyadır, həm Polşadır, növbədə bulardır, üstəlik də Moldovadır. Moldovadır da deməyinə mənası var ki, orada artıq onlar dislokasiya olublar, neçəncilərdən oturublar orada və orada idarə edirlər oranı. Bu baxımdan, yəni siz çox doğru vurguladınız ki, həmin o sərhəd bölgələrin vurmaq bir nömrəli məqsədi və amacı birbaşa Polşanı, ən çox da Polşanı, Polşaya hədə gəlmək və barmaq silkələməkdir. İndi təbii ki, indi bu qarşıda olan bu dördüncü raunddakı olan görüşlərdən çox şey asılıdır. Amma mən düşünmürəm ki, burada hansısa bir qlobal bir məsələ həll olunacaq və tərəflər arasında qarşılıqlı hansısa bir razılaşmaya gələcəklər. Çünki qarşıda hələ böyük bir plan vardı. Rusiyanın qarşıda o qeyd etdiyimiz kimi Lvovdur və İvana Frankovskasıdır. Üstəlikdəki həmin o benderlərin məskəni olan o bölgələrdir. Çünki Rusiyanın Putin də bir nömrəli düşməni həmin o benderlərdir. Onlardan kisə salmayana qədər Putin bu döyüş əməliyyatlarını dayandıra bilməyəcəkdir. Təbii ki, indi yenə qeyd edirəm. Qarşıda çox böyük çətinliklər gözləyir Rusiyanı. Qeyd etdiyim kimi həmin o yayın gəlməsi ilə bağlı. Bu baxımından Putin çalışır ki, müəyyən qədər siyasi gedişlər gəlsin. Güya ki, haradasa müəyyən bir yumuşalmalar aparmaq istəyir siyasətdəki. Həmin o qadağalarda və bütün o sanksiyalar müəyyən qədər dayandırılsın. Çünki Putin bu dərəcədə gözləmirdi ki, bu belə Rusiyaya qarşı gərbəqədən ayağa qalxacaqdır və birdən problemlər yaradacaqdır Rusiyaya qarşı. O düşünürdülər ki, müəyyən qədər mesajlar verəcəklər və bu məsələlər bundan da bitib gedəcək. Amma nəticədə gördü ki, bütün dünya Putinə qarşı mübarizə aparır və Putin qalıbdır bütün dünya ilə, Rusiya qalıbdır dünyanın qarşısında belə bir rəzil bir vəziyyətdə. Yəqin ki, bu vəziyyətdə qalmağı da artıq Rusiyanın işğalçılıq planlarının bundan sonraki dönəmdə davam etdirməsinlə bağlı qərarına da təsir edər deyə düşünürük. Təşəkkür edirik Telman bəy, minnətdarıq dəyərləndirməniz üçün, şərhiniz üçün.